Azərbaycan Respublikasının Dövlət Bayrağı günü Facebook şəbəkəsini izləyəndə əmin oldum ki, bu gün bir bayram ovqatı, milli birlik və həmrəylik əvəzinə çox adamda kədərli fikir və duyğular doğurur. Bayraq yox, məhz bayraq günü. Elə başqa bu cür bayram və günlər kimi. Çox təəssüf. Niyə? Ona görə ki, 1980-ci illərin sonunda bu bayrağı 70 illik yasaq və repressiyalardan sonra meydanda qaldıranlar və onların davamçıları bu gün Azərbaycan xalqının haqqı yeyilən, əzilən kəsimindəndir. Amma həmin 80-ci illərin sonunda erməni təcavüzünə susan, meydan və küçə aksiyalarına qatılmayan, üçrəngli bayraq, Rəsulzadə və qurucu babaların adını çəkməkdən qorxan, bu gün qazi intiharlarına susan, büdcənin talanmasında iri çaplı rüşvət və korrupsiyada iştirak edən və tulapayı alanlar başqa iqtidara yaxın və imtiyazlı kəsimdəndir. Birincilər aylı ulduzlu bayraq və Rəsulzadə ideyalarına sədaqətini sözdə yox, əməldə, həyat və hətta ölümləri ilə sübut edənlərdir. İkincilər isə bayraq və vətən sevgisindən pafosla danışa bilən, amma əslində yalnız firavan həyatı və haram pulu sevənlərdir. Bu bölgü mənim deyil. Bunu ikinci kəsim yaradıb. Mən yalnız dilə gətirirəm. Hər iki kəsim asanlıqla fərqlənir. Başlıca əlamətləri də budur. Qazilərin intiharına, günahsız insanların həbsinə, işgəncələrinə, ölkədəki yaramazlıqlara susmaq və ya susmamaq. Və susanlar əksinə, bu yaramazlıqları malalayır və yaltaqlanır. Əlbəttə, üçüncü və xeyli daha böyük kəsim də var. O da susur. Ən böyük və bir cins olmayan alçoxluq budur. Birinci kəsim mübarizə edir. İkinci kəsim kef. Üçüncüsü isə bu ikisinin arasında qalaraq susur. Belə isə Milli Bayraq günü kimlərin bayramıdır? Kimi təbrik etməli? Bayrağı və Rəsulzadəni sevən, amma əzilən, yaşamaq haqqı əlindən alınan birinci kəsimin insanları necə sevinsin? İkinci kəsimə isə təbrik düşmür. Mən bayraq günü ilə bağlı birinci kəsim insanlarını təbrik edirəm. Üçüncü kəsimi də təbrik edirəm və ayılmağı arzulayıram.